Azərbaycanda yeganə adam Əli Kərimdir. Onun bütün müavinlər bugün İlham Əliyevin yanındadır. Elə bir İlham Əliyevə şey hazırdır, kadr hazırdır İlham Əliyev, şey, Əli Kərimdir. Sən necə bir siyasi partiyasın, necə ideoloji siyasi iş aparırsan ki, sənin bütün müavinləri satılır. Pul verib alıblar da. Hayır, deməli, sənin apardığın iş budur ki, sənin istəyəndən özü pul verib alıblar. Amma bir nəfər Azərbaycan Demokrat Partiyasında nümunə gətirir ki, hökumət onu pulunu ala bilər. Çünki bizim Demokrat Partiyasının üzvləri ideya bağlı, pula yox.